Bu kimi səfərdə olan Rusiya xarici işlər naziri Sergey Lavrov həmkarı Ceyhun Bayramovla görüşdən sonra birgə mətbuat konfransına keçirilib. Konfransda azad edilmiş torpaqlarda həll edilməli məsələlərə diqqət çəkilib. Rusiya bütün humanitar məsələlərin, xüsusilə də minalanmış ərazilərin xəritələrinin verilməsi ilə bağlı məsələlərin mümkün qədər operativ şəkildə və ilkin şərtlər olmadan həll edilməsini tərəfdardır. <Sessizlik> Rusiyanın xarici işlər naziri Sergey Lavrov bu sözləri Azərbaycanlı həmkarı Ceyhun Bayramovla birgə mətbuat konfransı zamanı dedi. Мы обсуждали этот вопрос несколько дней назад в Ереване. Bu məsələni Yerevanda bir neçə gün əvvəl müzakirə etmişik. Məni ilə gəldi ki, Ermənistan rəhbərliyi bu məsələni həll etməyin vacib olduğunu anlayır. İlk addımlar atılıb və mən bu barədə Azərbaycanla bəli, nə məlumat vermişəm. Ümid edirik ki, bu məsələnin həlli sürətlənəcək və tam həllini tapacaq. Ceyhun Bayramov isə bildirdi ki, 2020-ci ilin sonunda Ermənistan hərbiçilərini Azərbaycan ərazisində soxularaq hərbiçilərə və mülki şəxslərə öldürməsi əldə olunmuş razılaşmaların kəbubu şəkildə pozulması faktıdır. Elmanistan Azərbaycan ərazilərində 30 il həyatı keçirdiyi müharibə cinayətlərini bu gündə minalanmış ərazilərin xəritələrini təqdim etməməklə davam etdirir. Son 6 ay ərzində 22 nəfər həlak olub, 100-dən artıq insan xəsarət alıb. Rusiya sülh məramlıları arasında da mina qurbanları var. Miratvorsov takje yest pogibshiye i iran raneniye. Tədbirdə neonasizmın baş qaldırması məsələsinə də toxunuldu. O nas pozitsiya ochen chotkaya i nedvosmyslennaya. Bu mövzuda bizim yanaşmamız çox dəqiq və birmənaldı. Harda baş verməsinin anası olmayaraq biz bunu qəti şəkildə qınayırıq. Azərbaycan və Ermənistan BMT-nin nasizmin qəhrəmanlaşdırılmasına qarşı qətnaməsinin həm müəllifləridir. Ona görə də əlavə açıqlamalara ehtiyac yoxdur. Абсолютно согласен с тем, что э, сказал Сергей Викторович. Mən Sergey Viktoroviçə tam razıyam. Nasizmin qəhrəmanlaşdırılması heç bir formada qəbul edilməzdi. Ermənistanda bu qətnaməyə qoşulsa da, təəssüf ki, biz onlardan bu qətnamənin bəndlərinin həyata keçirilməsini görmürük. Bu ölkədə Qaraginidze-nin kultu mövcuddur. Bu insana heykəllər qoyulur, adına məktəblər və küçələr verilir. İu imenin nazyvayutsya şkolay, ulitsye. Ermənistanda hətta beynalaxq terrorçuların qəhrəmanlaşdırılması təcrübəsi belə mövcuddur. Ceyhun Bayramov bildirdi ki, xüsusi nümunə kimi beynalaxq terrorçu Montemelkonyanı göstərmək olar. Eldar Rəsulov, Zeynəzeynalov, ittifaq xəbər